Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Hələ yaşayıram, gəlir nəfəsim. Hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar. Xoş gördük sizi. Mən Azərbaycanlıya Milli Birlik Yarışmasının növbəti buraxılışından hər kəsi salamlayırıq. Azərbaycanı tanımaq və tanıtmaq üçün sizinlə və bugünkü iştirakçılarımızla yenidən bir arada olacaq. Bugün də gənclərimizin sayı 10 yox, 5 nəfər olacaq. Və bu 5 gənc təbii ki, birinciliyi qazanmaq üçün növbəti dəfə birlik savaşına çıxacaq. Yarışma öncəsi həmişə suallar yaranır. Görəsən, bugünkü iştirakçılar necə nəticə göstərəcəklər? Efir həyəcanını dəf edib, biliklərini tam nümayiş etdirə biləcəklərmi? Kim daha güclü olacaq və s. Odur ki, bu sualları cavablandırmaq üçün oyunumuza start veririk və iştirakçılarımızı studiyaya dəvət edirik. Beləliklə, tanışlıq. Hikmət Məmmədov. Nicat Əliyev, Delli İmanova, Samir Əlizadə və Akif Əzizov. Hörmətli tamaşaçılar, iştirakçılarımızla tanış olduq. Sırada isə təbii ki, təşəkkürlərimiz var və ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirik. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamız ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildirmək istəyirik. Hörmətli iştirakçılar, xoş gördük sizi. Hər birinizə uğurlar arzulayırıq. Və ilk öncə yarışmamızın şərtləri haqqında sizə məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir. Seçim oyun və final turlarından seçim turumuzun qaydaları belədir. Mən seçim sualını səsləndirəcəm, vaxt getdi deyəcəm studiyada, zil səs səslənəcək. Bu səsdən sonra siz düymələrinizi basırsınız, kimin işığı birinci yansa o cavab verəcək. Düzgün cavab verilsə iştirakçı oyun turumuza keçir. Oyun turumuzda isə 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya. Coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə siz onlayn şəkilində kömək ala bilərsiniz. Yəni onlayn bağlantıyı qura bilərsiniz. Və 9 suala müvəffəqiyyətlə cavab verirsəz, finala keçirsiniz. Final turumuzun şərtləri isə seçim turumuzun şərtləri ilə demək olar ki, eynidir. Şərtlər aydındırsa, hər birinizə bir də uğurlar və seçim sualı səslənir. Bu rayon paytaxt Bakıdan cənubda, cənub-şərqi Şirvan və Salyan düzündə yerləşir. Şimaldan Şirvan şəhəri, Hacı Qabul rayonu, cənubdan Neftçala rayonu, qərbdən Biləsuvar və Sabirabad rayonları, şərqdən Bakı şəhərinin Qaradağ rayonu və kiçik sahədə Xəzər dənizi ilə həmsərhəddir. Sözü gedən rayon hansıdır? Vaxt getdi. Akif Əzizov, buyurun Akif. Salyan rayonu. Salyan rayonu. Düzdür. Əziz tamaşaçılar, beləliklə ilk iştirakçımız Akif Əzizovdur. Akif, buyurun. Müzik
Akif, hoş gördük. Təbrik edirəm. Siz artık oyun turundasınız. Ve oyuna keçməzdən əvvəl gəlin özünüzü təqdim edin. Mən Akif Əzizov. 2002-ci il 8 may tarixində Bakı şəhər Nizami rayonunda anadan olmuşam. 2008-ci ildə Bakı şəhər Nizami rayon 70 saylı məktəb liseyinə qəbul olmuşam və 2019-cu ildə həmin məktəbi məzun olmuşam. Daha sonra qəbul imtihanlarında müvafiq bal toplayaraq Azərbaycan Dövlət İqtisad Universiteti Maliyyə və Mühasibat Fakültəsi Maliyyə ixtisasına qəbul olmuşam. Hal-hazırda birinci kurs tələbəsiyəm. Maraqlarıma gəldikdə oxumaqla yanaşı 7-8 ildir ki, professional judo və fitnesslə məşğulam. Bununla yanaşı intellektual yarışları izləməyi və iştirak etməyi xoşlayıram. Dediniz, judo ilə məşğulsunuz professional səviyyədə. Yəni, yəqin ki, bu deməkdir ki, yarışlarda da iştirak edirsiniz. Respublika üzrə, respublika səviyyədə və hansı... xarici. Aha, və xarici. Bəs bu istiqamətdə nailiyyətləriniz var? Var. Buyurun, onlar haqqında da məlumat verin. Xarici yarışlarda Polşada Avropa turnini keçirildi, orada 3-cü yerə çıxdı. Çox gözəl, çox gözəl. Sizə daha böyük uğurlar arzulayırıq və gəlin keçək oyunumuza və başlayaq mövzu seçimindən. Buyurun. Coğrafiya ilə başlamaq istəyirəm. Coğrafiya. Akif coğrafiyanı seçdi və biz Akiflə coğrafiya mövzusunda oyunumuza başlayırıq. Və coğrafiyadan ilk sual. Orta Araz fiziki coğrafi vilayəti 2 fiziki coğrafi rayona bölünür. Bunlar hansılardır? Vaxt gedməsin. Günnüt Qapçıq və Şərur Ordubad. Şərur Ordubad, Günnüt Qapçıq. Tamamilə doğrudur. Növbəti sual. Aran İqtisadi Coğrafi rayonunun ərazisində Kür çayının sağ sahili boyu uzanan düzləri sadalayın. Vaxt getsin. Vaxt getdi. Muğan, Qarabağ, Salyan düzləri. Düzdür. Və üçüncü sual coğrafiyadan. Respublikamızda neçə metrdən hündürdə yayda belə havanın temperaturunun 0 dərəcə selsidən aşağı olması buzlaqların yaranmasına səbəb olur. Vaxt getsin. Getdi. Akif. Versiyam var. 4000 metr. Versiyalarınızı buyurun. 4000 metr. 4000 metr. Qəbul edirəm cavabınızı. Bəli, bu 3800, 4000 metrdir. Düzdür cavabınız. Yəni 3800 metrdən yuxarı 4000 metrdədək. Düzdür. Coğrafiya bitdi Akif və biz növbəti mövzuya keçməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Olsun. Əziz tamaşaçılar, biz yarışmamızı dil və ədəbiyyat mövzusunda davam etdiririk. Dondurma, mürəkkəb, təsnif. Sadalanan sözlərdən biri amonim deyil. Vaxt getdi. Beləliklə, bu sadalanan sözlərdən biri amonim deyil. Buyurun. Dondurma. Dondurma. Qəbul edeyim. Eləyin. Elədim. Dondurma, düzdür cavabınız. Və keçirik növbəti suala. Söz birləşmələri və cümlələri yaradan sözlər arasında iki cür əlaqə olur. Bunlar hansılardır? Vaxt getsin. Getdi. Belə
Beləliklə, vaxt bitdi, Akif. Sözlər arasında, cümlələr arasında iki əlaqə forması var. Beləliklə, Akif, bunlar hansılardı? Bu iki cür əlaqə. Məna əlaqəsi və sintaktik əlaqə. Məna əlaqəsi və sintaktik əlaqə. Düzdür cavabınız. Ədəbiyyatdan aranız yaxşıdır mı? Xeyr. Xeyr. Niyə? İkinci Çünki qrupa... ikinci qrupa hazırlaşırsınız. Evet. Amma ikinci qrupa hazırlaşmağınız, yəni bu ədəbiyyatla o deməkdir ki, maraqlanmaq lazım deyil. Yəni marağım olmayıb o fəndə. Marağınız olmayıb. Ədəbiyyata marağınız olmayıb. Əslində olmalıdır. Ədəbiyyata da maraq olmalıdır. Ədəbiyyat dərsi keçilmirsiniz də? Yoxsa siz artıq ona fikir vermirsiniz? Yox, keçilmir. Bizə qrup fənləri keçilir ancaq. Aydındır, aydındır. Onda belə bir sual. Epik növün bu janrının adı İtalyan sözündəndir və lüğəvi mənası yeni xəbər deməkdir. Yeni xəbər. Hadisələri sürətlə inkişaf edən və gözlənilməz sonluqla bitən hekayələr belə adlanır. Bu janr hansıdır? Çox məşhur bir janrdır. Vaxt getdi. Ki vaxt bitdi, bu deyim ki, tək ədəbiyyatda olmur. Misal üçün, kinematografiyada da olur. Misal üçün, üç hissədən ibarət olan bir film. Deyirlər ki, bu üç hamısı ayrı-ayrı hadisələrdir. Elə olur ki, onları birləşdirən bir sujet xətti olur, bir ümumi qəhrəman olur və buna bunlara deyirlər kino bunlar. Köməkdən istifadə eləmək istəyirəm. İlkinə zəng vuraq. Biz ilkinlə əlaqə saxlayırıq. İlkin, salamlayırıq sizi. Əleyküm, salam. Salam. Akif Əzizov bugün yarışmamızın iştirakçısıdır və kömək istəyib sizdən bir suala cavab vermək üçün ədəbiyyatla bağlı olan bir sualdır. Hazırsızsa, mən sualı sizin üçün səsləndirim. Bəli, buyurun. Sual belədir. Epik növün bu janrının adı İtalyan sözündəndir və lüğəvi mənası yeni xəbər deməkdir. Hadisələri sürətlə inkişaf edən və gözlənilməz sonluqla bitən hekayələr belə adlanır. Bu janr hansıdır? Variantlar yoxdur. Yox, variant, bizdə variantlar olmur. Sizin ilkin variantınız var bu sualla bağlı? İtalyan demədiniz? Yeni xəbər. Bəli, bəli. İtalyan sözüdür, lüğəvi mənası yeni xəbər deməkdir. Yeni xəbər deməkdir. Bəli. Yox, bilmədim. Təəssüf, təşəkkür edirik İlkin. Çox sağ olun. İlkin sizə kömək eləmədi. Onun variantı olmadı. Özünüz tapmalısınız. Yeni xəbər sözünün bəlkə təhlil eləsəz, özünüz tapa bilərsiniz. Beləliklə, İtalyan sözüdür və yeni xəbər. İtalyan dili, Avropa dilidir, yeni xəbər. İngilis dili ilə vəziyyət necədir? Yaxşıdır. Yaxşıdır. No, novi. Cavabınız? Novella. Novella. Yeni xəbər. Novella. Düzdür, bu novelladır. Dil və ədəbiyyat mövzusu da bitdi və üçüncü mövzu... Tarix və etnografiya. Tarix və etnografiya olsun. Biz yarışmamızı tarix və etnografiya mövzusunda davam etdiririk. Deməli, Amardlar, Leglər, Kadusilər, Uçilər, Qarqarlar və s. Yazılı məlumatlara əsasən, qədim Albanlılar bu kimi müxtəlif dildə danışan tayfalardan ibarət idi. Bu tayfaların sayını söyləyin. 26. Tamamilə doğrudur, 26. Növbəti sual.
Səfəvi Şah Sultan Hüseyin'in emriyle neçinci illərdə əhali və onun əmlakı siyahıya alınır? 1699-1702. 1702-ci illər. Düzdür. Tarixdən neçə suala cevap vermişdiniz imtihanda? 24. 24, 25 sual. 30 sualdan. Ha? 30 sualdan 24. Siz tarixi sevirsiniz? Normal. Azərbaycan tarixini sevirəm, ümumi tarixi. Aha, niyə? Çətin gəlir mənə. Ümumi tarix çətindir, hə? Azərbaycan tarixindən. Aydındır. Və üçüncü sual. 9-cu sualdır o həm də, yəni tarix və etnografiyanın üçüncü sualı. Cənubi Azərbaycanda Milli Hükümet 1946-cı il yanvarın 16-sında hansı qanunu qəbul etdi? Vaxt getdi. Vaxt bitdi. Dil haqqında qanun. Qəbul edim cavabınızı. Eləyim. Qəbul etdim. Bu dil haqqında qanun idi. Bəli, düzdür. Akif, təbrik edirəm sizi. Siz finaldasınız. Final turumuzda sizə uğurlar arzulayırıq və əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Seçim sualdır dostlar və sual belədir. Bu rayon Bakı şəhərindən 322 kilometr məsafədə Azərbaycanın qərb bölgəsində yerləşir. Şimal şərqdən Yevlax, canub şərqdən Tərtər, canub qərbdən Kəlbəcər, qərbdən Göygöl, şimal qərbdən Samux rayonları ilə həmsərhəddir. Gəncə Qazax İqtisadi Coğrafi rayonunda yerləşən bu inzibati rayon hansıdır? Vaxt getdi. Nicat Əliyev. Buyurun, Nicat. Naftalan rayonu. Naftalan rayonu. Səhvdir cavabınız. Növbəti cəhd. Vaxt getdi. Samir Əlizadə. Buyurun, Samir. Goranboy rayonu. Bəli, Samir. Bu, Goranboy rayonudur. Düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Samir Əlizadədir. Samir, buyurun. Samir, salamlayırıq sizi. Salam. Necəsiz? Sağ olun, yaxşı. Necəsiz? Sağ olun. Sizə uğurlar arzulayırıq, Samir. Çox sağ olun. Və buyurun, özünüzü təqdim edin. Mən Əlizadə Samir. 7 noyabr 2002-ci ildə Bakı şəhərində dünyaya gəlmişəm. 2008-ci ildə Bakı şəhər Nizami rayonu 70 nömrəli məktəb liseyinin birinci sinifində təhsil həyatına başlamışam. 2019-cu ildə həmin məktəbi fərqlənmə ilə bitirib, 655 balla ADO Universitetinin beynəlxalq münasibətlər ixtisasına qəbul olmuşam. Hazırda birinci kurs tələbəsiyəm. Maraqlarıma gəldiyi də kitab oxumaq, intellektual oyunları izləmək və tarixi faktlarla maraqlanmağı sevirəm. ADO Universitetində təhsil alırsınız, deməli diplomat. Diplomat olacaqsınız. Uğurlar arzulayırıq sizə bu yolda. Samir, keçək mövzu seçimindən. Buyurun. Coğrafiya. Coğrafiya. Olsun. Biz Samirlə coğrafiya mövzusunda oyunumuza başlayırıq. Coğrafiyadan sual. Göygöl Milli Parkı və Qara Göl Qoruğu hansı fiziki coğrafi vilayətin tərkibində yerləşir? Vaxt getdim. Kiçik Qafqaz. Kiçik Qafqaz. Deməli cavabınız? Kiçik Qafqaz. Fiziki, coğrafi, vilayəti. Düzdür. Növbəti sual. Şollar düzü, Qanıq Əyriçək vadisi, Lənkəran ovalığı, Kür ətrafı ərazilərdə intrazonal landşafta uyğun hansı düzən torpaqları yayılıb? Sual aydın oldu. Vaxt getdi.
Beləliklə, Şollar düzü, Qanlıq Ərişəy vadisi, Lənkəran ovalığı, Kür ətrafı ərazilərdə intrazonal landşafta uyğun hansı düzən torpaqları yayılıb? Çəmən meşə. Çəmən meşə torpaqları veya hansı çəmən meşə torpaqlarıdır? Alüvial çəmən meşə. Alüvial çəmən meşə torpaqları tamamilə doğrudur. Və üçüncü sual. Keçmiş SSR-də ilk elektrik dəmir yolu 1926-cı ildə Azərbaycan ərazisində çəkilmişdi. Bu dəmir yolu xətti hansı idi? Vaxt getdi. 1926-cı ildə, yəni səbəbi nə idi bu dəmir yolu xəttinin çəkilməsində? Vaxt bitdi. Sabunçu Bakı. Sabunçu Bakı dəmir yol xətti. Bəli. Deyirsiniz. Deməli cavabınız? Sabunçu Bakı dəmir yolu. Bakı Sabunçu dəstəyi. Bakı Sabunçu, bəli. Yəni Sabunçudan başlamırdı, Bakıdan başlayırdı. Amma düzdür, Bakı Sabunçu dəmir yol xətti. Coğrafiya beləliklə bitdi. İndi də dəmir yolumuz bilirsiniz inkişaf eləyir. Olmuşsuz bizim təzə qatarları getmişsiniz arasın. Qismət olmayıb, amma istəyirəm Sumqayıta bir dəfə gedim. Mən də istəyirəm Sumqayıta və Gəncəyə. Gəncəyə də bəli, çox rahat. Pirşağıya da var indi Bakı dairəvi yeni açıldı, bəli. Elektrik dəmir yol xətti də fəaliyyətə başlayıb. Bir də ki, Qəbəliyə də dəmir yol xətti çəkilir. Ləkki qəsəbəsindən Qəbəliyə olacaq bu xətt. Çox rahat qatarlardır və sürətli qatarlardır. Beləliklə coğrafiya bitdi və Samir, mən səhv eləmirəmsə, bu birinci mövzu idi, eləmi? Birinci və növbəti ikinci mövzu. Dil və ədəbiyyat. Dil və ədəbiyyat olsun. Əziz tamaşaçılar, biz yarışmamızı dil və ədəbiyyat mövzusunda davam etdiririk. İsmi birləşmələrin əsas tərəfi feili sifətlərlə də ifadə oluna bilir. Bəs hansı feili sifətlər buna istisnadır? Vaxt getdi. Vaxt bitdi Samir. Şəkilçi lazımdır, yəni hansı şəkilçilərdən yaranan yoxsa? Bəli, bəli, şəkilçi. Deməli cavabınız? Mənsubiyyət şəkilçi üstəqənisin dıq olan şəkilçilər olduqda istisnadır. Deməli dıq 4 variantdır təbii ki bəli. Və mənsubiyyət şəkilçili feili sifətlər. Düzdür. Növbəti sual. Sərəncam, təqdimat, fərman, ərizə. Adı çəkilən sənədlərdən rəsmi və işgüzar olanları ayırın. Vaxt getdi. Yəni bu 4 sənədlərdən. Vaxtı dayandıra bilərik. Bilərik, vaxtı dayansın. Bəlkə düşünəsiniz. Əminsiniz? Əminim. Əminsiniz, sizi saxlayaq. Sərəncam və fərman rəsmidir. Təqdimat və ərizə işgüzar. Tamamilə doğrudur. Növbəti sual dil ədəbiyyatdan, ədəbiyyat sualı olacaq. Yəni ki, geri gəlmişkən ədəbiyyatla sizin aranız? Normal. Normal, yəni pis deyil. Pis deyil. Pis deyilsə, gəlin sizinlə bir balaca söhbət eləyək. Bu barədə ədəbiyyatla maraqlanırsınızsa, maraqlanırsınızsa, yəni kitab oxuyursunuz. Bəli, bəli. Ha, hansı kitablar, hansı janrlarda? Tarixi və dedektiv janrda. Tarixi və dedektiv janrda. Hansı ədəblərimizi oxuyursunuz? Müasir yazıçılardan Çingiz Abdullayev, Elxan Elatlı. Hı-hı. Həmçinin Məhəmməd Səid Ordubadidən, həmçinin Qurban Səiddən, Əli və Nino. Kimi, yəni belə ədəblərimizdən. Qurban Səid haqqında çox versiyaları var. Yəni o, bəli, o biraz kim olub? Yusif Vəzir Çəmənzəminli ilə bəli, belə bir versiya da var. Siz nə düşünürsünüz? Qurban Səid yazıb məncə o kitabı.
Aydındır. Qaydaq sualımıza. Sual belədir. Xalq yazıcısı Mirzə İbrahimov yazırdı. Deməli, üç nöqtə. O, ədəbiyyata gəldiyi gündən qeyri-adi istedadı yazı manerası ilə seçildi. Qaytar ana borcunu, o borc sənin özünsən, özünü qaytar misralarının müəllifi olan bu sənətkar özünə məxsus üslubu ilə seçilmişdi. Bəs edilən şair kimdir? Vaxt getməsin, Əli Kərim. Afərin sizə. Bəli, bu Əli Kərimdir, düzdür. Dil ədəbiyyat bitdi. Və qarşıda sizi bir mövzu gözləyir. Mövzu seçimində diqqətli olun. Xatırladım ki, sizin iki kömək şansınız var onlayn bağlantı vasitəsi ilə. Tarix və etnografiya olsun. Tarix və etnografiya. Olsun, siz gələcəyin diplomatı kimi tarixi yaxşı bilməlisiniz. Əziz tamaşaçılar, biz yarışmamızı tarix və etnografiya mövzusunda davam etdiririk. 19-cu əsrin ortalarında kənd təsərrüfatında məhsulun bir hissəsinin bilavasitə satış üçün istehsal olunması kənd təsərrüfatının qapallığının aradan qalxmasına, əmtəə pul münasibətlərinin inkişafına imkan yaratdı. Nəticədə neçənci ildə natural vergi pul vergisi ilə əvəz olundu. Vaxt getdi. Sizin kömək şanslarınız var. İstəyirsiniz biz onlayn əlaqə yaradaq? Bəli. Kimlə? Muradla. Muradla. Hı-hı. Və biz indi, əziz tamaşaçılar, çalışacağıq Muradla əlaqə saxlayaq. Murad, salamlayırıq sizi. Salam. Necəsiz? Sağ olun, siz necəsiz? Çox sağ olun. Sizin dostunuz Samir Əlizadə bugün yarışmamızın iştirakçısıdır. Və sizdən kömək istəyir. Aha. Sual tarixdəndir. Aha. Və sual belədir. 19-cu əsrin ortalarında kənd təsərrüfatında məhsulun bir hissəsinin bilavasitə satış üçün istehsal olunması kənd təsərrüfatının qapallığının aradan qalxmasına, əmtəə pul münasibətlərinin inkişafına imkan yaratdı. Nəticədə neçənci ildə natural vergi pul vergisi ilə əvəz olundu. Sual təkrar edə bilərik, zəhmət olmadı. Sual əslində, yəni neçənci ildə natural vergi pul vergisi ilə əvəz olundu? Sual budur. 19-cu əsrin ortalarında. Deməli, cavabınız? 1852. Çox sağ olun, təşəkkür edirik, Murad. Siz sağ olun. Samir, Murad dedi ki, bu 1852-ci ildir. Öz yadıma düşdü. Deyəsən, Murad səhv eləyir. 1853-dür. Muradın cavabını qəbul eləmək istəmirsiniz? Qəbul eləyirəm. Qəbul eləyirsiniz. Deməli, cavabınız, sizin də cavabınız? 1852. 1852-ci il. Murada təşəkkür eləyin, çünki bu 1852-ci ildir. Çox sağ olsun. Çox sağ olun, Murad. Növbəti sual tarix və etnografiyadan və sual... Belədir. Eramızdan əvvəl 2150-ci illərdə hakimiyyətdə olmuş bu hökmdarın dövründə Lullubi dövlət qurumu daha da gücləndi. Onun uğurları Qələbə Abidəsi adlı daş sütun üzərində mixi yazılarla həkk olunmuşdu. Söhbət hansı Lullubi hökmdarından gedir? Vaxt getməsin, hökmdar Anubani. Hökmdar Annubanini qəbul elədim. Bəli, Annubaninidir, düzdür. Və beləliklə biz gəlib çatdıq 9-cu suala, eləmi? 9-cu sual, bu suala cavab verirsiniz, finala keçirsiniz. Sizin bir kömək şansınız var. Sual,
15-ci əsrdə Azərbaycanda əsas iki böyük ticaret yolu var idi. Bunlar hansılar idi? Vaxt getdi. Beləliklə, 15-ci əsrdə Azərbaycanda əsas iki böyük ticaret yolu var idi. Bu şimal-cənub kimi, yoxsa şəhər adları? Bəli, bəli. Cəhət adları ilə? Yox, cəhət adları yox. Yəni, siz düz deyirsiniz, istiqamətlər düzdür. Amma bunların öz adları var idi, bu ticaret yolların. Sizin köməyiniz var. Köməkdən istifadə edək. İstifadə edək. Kimdən əlaqə saxlayırıq? Muradla. Yenə biz Muradla əlaqə saxlayacağıq, əziz tamaşaçılar. Murad, bir də salamlayırıq sizi. Salam. Yenə narahat edirik. Deməli, Samir bu suala cavab versə, finala keçir. Bu 9-cu sualdır və yenə sizdən xahiş edir ki, siz kömək edəsiniz. Sual çox qısa və konkretdir. 15-ci əsrdə Azərbaycanda iki böyük ticaret yolu var idi. Bunlar hansılar idi? 15-ci əsrdən söhbət gedir. İki böyük ticaret yolu? Bəli. Bir dəqiqə zəhmət olmazsa. Buyurun. Biri böyük ipək yol ola bilər. İkincisi isə bu dəniz yolu olmalıdır, amma adı dəqiq yadımda deyil. Hı-hı. Volqa çayı ilə bağlı dəniz yolu olmalı idi 15-də. Volqa çayı ilə bağlı dəniz yolu. Səhv eləmirəm sanki. Aydındır. Deməli, konkret cavabınızı necə verirsiniz? Bu iki böyük ticaret yolu ilə bağlı. Konkret cavabım çox əmin deyiləm, amma birincisi böyük ipək yolu, digəri isə Volqa çayı demək istəyirəm. Hı-hı. Aydındır, Murad, təşəkkür edirik. Çox sağ olun, Samir. Murad belə cavab verdi, bu cür cavab verdi. Qızıl Ordu və Osmanlı dövləti ilə ticaret əlaqələr var idi həmin əsrdə. Yəni, o dövrdə Azərbaycanın şimalında Qızıl Ordu idi. Onlarla ticaret aparırdılar. Ticaret yolu da... Bu yolun adı var idi. Xəzər-Volqa yolu var. Xəzər-Volqa yolu... Bu şimalda. Bu şimalda. Cənubda bəs? Cənubda da Asiya və Avropaya. Asiya və Avropaya. Qəbul elədim cavabınızı. Deməli, Samir, bu şimalla, şimal istiqaməti ilə bağlı Xəzər-Volqa, böyük Volqa yolu da deyilirdi ona. Volqa-Xəzər. Onu düz tapmışsınız. İkinci yolu isə cənub istiqamətində idi. Mən qəbul edirəm cavabınızı. Bu, Təbrizdən kiçik Asiyaya və qərbi Avropaya gedən yol idi. Qəbul edirəm cavabınızı, cavabınız düzdür. Belə, Samir, finaldasız. Sizin finalda Akif adlı rəqibiniz var. Yəni, finalda tək deyilsiniz. Final turunuzda sizə də uğurlar arzulayırıq. Çox sağ olun. Təşəkkür edirik. Əziz tamaşaçılar və biz keçirik növbəti seçim turumuza. Bu rayon Azərbaycan Respublikasının cənub-şərq hissəsində Kür çayının Xəzər dənizinə töküldüyü ərazidə, qədim karvan yolunun üstündə Kür-Araz ovalığının şərqində yerləşir. Şərqdən Xəzər dənizi ilə əhatələnir, rayon ərazisi hesab olunan Kür-Kosa Adası balıq ovu üçün çox münasib yerdir. Qeyd olunanlar hansı rayona aiddir? Vaxt getdim. Hikmət Məmmədov, Hikmət, buyurun. Neftçala. Neftçala. Bəli, bu Neftçaladır. Düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Hikmət Məmmədovdur. Buyurun. Hikmət, salamlayırıq sizi. Salam. Necəsiz? Yaxşıyam, siz necəsiz? Biz də yaxşıyıq.
Ümid edirik ki, siz de bu karantin dövründə pis deyilsiniz. Buyurun, özünüzü təqdim edin. Mən Hikmət Məmmədov, 1999-cu ildə Bakı şəhərində doğulmuşam. 2006-cı ildə birinci sinifə getmişəm. 2017-ci ildə 11-ci sinif bitirib, müvafiq bal toplayıb, Dövlət İdarəçilik Akademiyasının Siyasi İdarətmə Fakültəsinin hüquqşünaslıq hissəsinə qəbul olmuşam. Hal-hazırda 3-cü kursa təhsil alıram. Maraqlama gəldikdə kitab oxuyuram, özümə maraqlı gəlir, belə maraqlı məlumatlar araşdırıram. Amma həm belə güclü araşdırmam, özümə görə də yəni. Özünüzə görə. Dərslərdən yəqin ki, vaxt qalanda. Hikmət, uğurlar sizə və oyun turumuza başlayaq. Geçək mövzu seçiminə. Tarix və etnografiya. Tarix və etnografiya. Hikmət tarix və etnografiyanı seçdi və biz Hikmətlə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Azərbaycanda ağıllı insanın, yəni homo sapiensin yaranması prosesi paleolit dövrünün hansı mərhələsində başa çatdı? Vaxt getməsin. Üst paleolit. Üst paleolit tamamilə doğrudur. Növbəti sual. Üçüncü Fəribürzdən sonra hakimiyyətə gələn hansı Şirvanşah hökmdarı Hülakülərdən asıllığı qəbul etdi və nəticədə Şirvanşahlar dövləti öz müstəqilliyini itirməyə başladı? Vaxt geçsin. Bəli, bəli. Vaxt getdi. Cavabınız? İkinci Axistan. İkinci Axistan. Bəli. Bəli, bu ikinci Axistan idi, düzdür. Və üçüncü sual. Neçənci ildə Azərbaycanda balıq vətəgələri bütünlüklə dövlətin sərəncamına keçdi və Salyan xəzinə qəyyumluğu yaradıldı? Vaxt getdi. Beləliklə, cavabınız? 1829. 1829-cu il və düzdür cavabınız. Bu elə üçüncü sual idi. Keçirik yenə mövzu seçiminə. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Biz yarışmamızı dil və ədəbiyyat mövzusunda davam etdiririk. Sual belədir. Əməli yazının bu növü bir şəxsin öz həyatının əsas məqamlarını ardıcıl şəkildə təsvir etməsidir. Bir növ həyat tarixçəsidir. Söhbət nədən gedir? Vaxt getdi. Əməli yazının bu növü. Əməli yazının. Dayandıra bilərik. Dayandırsaq, amma yəni, variantınızı mən qabul edəməliyəm. Bəli. Olsun, dayansın. Tərcüməyi hal. Əlbəttə ki, bu tərcüməyi haldır, düzdür. Növbəti sual. Elə biz də onu düşünürdük. Elə işlərlə məşğul olmağa vaxt yoxdur. Verilən bu iki nümunədə elə sözləri əsas və köməkçi nit hissələrinə aid olub, omonimlik təşkil edir. Onların hansı nit hissələrinə aid olduğunu söyləyin. Vaxt, geçsin vaxt. Geçməsin, biri əvəzlidir, biri ədatdır. Elə biz də onu düşünürdük. Burada ədat şəkilləri, ədat yəni nitqisəsi olaraq. Burada elə işlərlə məşğul olma, yəni necə burada da əvəzlik mənasında. Tamamilə doğrudur. Bəli, düzdür cavabınız. Üçüncü sual. Ədəbiyyat sualıdır. Görürəm, sevindiniz. Görəcəkdiniz, sual görəndən sonra. Sual isə belədir. Ensiklopedik şəxsiyyət Abbasqulu Ağa Bakıxanovun bu məsnəvisi istər forma, istərsə də məzmun baxımından Nizami Gəncəvinin Sirlər Xəzinəsi poemasını xatırladır. Əsər mənzum hekayələr fonunda dövlətin idarə olunması, hökmdar və xalq, insan və cəmiyyət problemlərinə həsr olunmuşdu. Bu əsər hansıdır? Vaxt getdi.
Dayandıra bilərik vaxtı. Siz düşünün, vaxt geçsin. Şikayetül Envar. Tamamıyla doğrudur. Bəli. Bu Şikayetül Envar'dır. Eseridir. Beləliklə, dil və ədəbiyyatda bitti. Və qarşıda sizin növbəti mövzu gözləyir. Mən maraqlıdır mədəniyyət və incəsənət. Həqiqətən. Görək nə olur. Götürək mədəniyyət və incəsənəti. Siz mənim xətirimə götürdünüz. Yox, mən ya ümumiyyə mədəniyyət incəsənət götürəcəyəm. Çox adam ümumini götürür. Amma fikirləşmə. Siz mədəniyyəti götürürsüz. Olsun. Amma o qədər dağıldı. Baxaq. Götürürsüz mədəniyyəti. Bəli, bəli. Əziz tamaşaçılar, biz yarışmamızı mədəniyyət və incəsənət mövzusunda davam etdiririk. 1927-ci ildə çap olunmuş Azərbaycan Türk El Nəğmələri məcmuəsinin not yazıları məhz bu iki dahi bəstəkarımıza məxsusdur. Maraqlı bir fakt mövcuddur ki, hər iki bəstəkar 1885-ci il 18 sentyabr tarixində anadan olublar. Bəs edilən sənətkarlarımız kimlərdir? Dost olublar da həmçinin. Bax, getməsin. Bacanaq olublar da. Hə, Terikulovun iki dənə qızı olub onları alıblar. Biri Müslüm, baba Müslüm Maqamayevdir. Digəri də dahi Üzeyir Hacıbəyovdur. Belə. Üzeyir Hacıbəyli. Hə, Hacıbəyli. Üzeyir Hacıbəyli və Müslüm Maqamayev. Əbdül Müslüm Maqamayev, yəni baba. Düzdür. Bu, məşhur bir faktdır əslində. Hədiyə məşhurdur. Bəli, hər iki bəstəkar eyni gündə, eyni ildə anadan olublar və bacanaq idilər. Müslüm Maqamayev, Üzeyir Hacıbəyli haqqında aydındır ki, yəni bu dahi bəstəkarımız haqqında çox məlumat var, geniş məlumatlar var. Amma Müslüm Maqamayev haqqında nə deyə bilərsiniz? O, səhv etmirəmsə, Şah İsmail deyəsən. Bəli. O operasiyasını yazmışdı. Onu bilirəm, cəməlli bilirəm. Bir də o Hüseyin Həcibəyovla yəni Bakıya gələndən sonra deyəsən yaxın dostluq eləməyə başlayıblar. Yəni yox, birinci, əslində mən belə bilirəm. Müslüm Maqamayev həm də radio marşının müəllifidir. Radioda illərlə çalışıb və Üzeyir Hacıbəyli Sankt-Peterburq konservatoriyasına oxumağa gedəndə onun dostu Müslüm Maqamayev burada tamaşalarını təşkil eləyib. O tamaşalardan yığılan pulları götürüb Sankt-Peterburqa göndərirdi ki, Üzeyir Hacıbəyli orada rahat oxusun. Bax, belə dost olublar. Növbəti sual. Bu, tarixi bir sualdır əslində. 1465-ci ildə Təbrizdə hansı Qaraqoyunlu hökumdarının əmri ilə Göy Məscid inşa edilmişdir? Cahanşah. Tamamilə doğrudur, Cahanşah. Bu barədə nə danışa bilərsiniz bizə? Barədə də böyük məlumatım yoxdur. Yəni, ailə çox güclü araşdırmamışam. Sadəcə çox məşhur faktdır. Ona görə yaxşı bilirəm. Mən bildim yəni. Amma pan bilərdim. Çox gözəl və əslində 9-cu suala biz yaxınlaşmışıq. Muzeylərlə aranız necədir, muzeylərlə? Əla deyil, amma yəni elə çox muzeyə getməmişəm. Bir dəfə Nərmanovun ev müzeyində. Yox, söhbət yəni bu yerli, Azərbaycanda yerləşən muzeylərdən söhbət getmir. Ümumiyyətlə, dünya muzeyləri. Belə məlumatım var az. Məlumatınız varsa olsun. Cavab verəcəksiniz. Eramızdan əvvəl 9-cu əsrə aid olan Dağlıq Qarabağda aşkarlanan bürünc öküz başı dekorativ sənət nümunəsi Sankt-Peterburq şəhərinin hansı muzeyində saxlanılır? Vaxt getməsin, Ermitaj. Olmuşsun Sankt-Peterburqda? Xeyr, heç vaxt Azərbaycana çıxmamışam. Amma Sankt-Peterburqa getsəz və gedin, sərhədlər açılandan sonra təbii ki, çox gözəl şəhərdir və Sankt-Peterburqun və dünyanın ən məşhur, ən gözəl və maraqlı muzeylərdən biri Ermitaj muzeyidir və bu bürünc öküz başı dekorativ sənət nümunəsi məhz Ermitajda saxlanılır. Düzdür cavabınız, siz finaldasınız.
Hikmət, təbrik edirəm sizi. Final turumuzda sizə uğurlar arzulayıram. Çox sağ olun. Təşəkkür edirəm. Əziz tamaşaçılar, beləliklə 3 finalçımızla biz keçirik final turumuza. Hörmətli tamaşaçılar, beləliklə biz final turundayıq və bugünkü yarışmamızın finalında 3 iştirakçımız, 3 intellektualımız var. Akif Əzizov, Samir Əlizadə və Hikmət Məmmədov. Hörmətli finalçılarımız, final turumuza gəlib çatmağınız münasibəti ilə hər birinizi təbrik edirik və final turumuza uğurlar arzulayırıq. Final turumuzun şərtləri belə olacaq. Final sualı səsləndiriləcək, zil səsi səslənəcək və ondan sonra siz düymələrinizi basırsınız. Kimin işığı birinci yandısa, o cavab verəcək. Səhv cavab verilsə, oyun iki nəfər arasında davam eləyəcək. Belə, bu bir audio, bir səsli sualdır. Dinləyək. Tarda Azərbaycan Respublikasının xalq artisti Möhlət Müslümovun ifasında dinlədiyiniz bu musiqi yaxın şərq xalqları klassik musiqisinin 12 muğamından biri, Azərbaycan musiqisində isə 7 əsas məqamdan birincisidir. Adının hərfi mənası düz, dürüst, müstəqim, düzgün anlamlarını ifadə edir. Görkəmli bəstəkar Üzeyir Hacıbəyli bu muğam haqqında qeyd edir. Qədim musiqi şünaslar bu muğamı muğamların anası adlandırmışlar. Bu muğam nəinki öz adını və kökünün səs düzümünü, hətta öz tonikasının, mayəsinin ucalığını belə zəmanəmizə qədər mühafizə edib saxlaya bilmişdir. Sual isə belədir. Söhbət hansı muğamdan gedir. Vaxt getdi. Akif Əzizov. Akif, buyurun. Mənim fikrimcə Zaharca. Səhvdir cavabınız. Təəssüf. Və oyun iki nəfər arasında davam edəcək. Samir Əlizadə və Hikmət Məmmədov. Vaxt getdi. Samir Əlizadə. Samir, buyurun. Rast. Rast. Hikmət, siz basmadınız yoxsa? Bilmirdim o gün. Bilmirdiniz. Akif çağırgah dedi, Samir rast dedi, Hikmət isə heç nə demədi. Yəni, Hikmətin cavabı, versiyası yox idi. Dinləyək. Bu rast muğamıdır, düzdür. Beləliklə, əziz tamaşaçılar, bugünkü yarışmamızın qalibi Samir Əlizadədir. Samir, buyurun. Samir, təbrik edirik sizi və məmnuniyyətlə hədiyyələriniz haqqında məlumat vermək istəyirəm. İlk növbədə mən Azərbaycanlı Milli Bilik Yarışmasının qalibinin diplomu, Gənclər və İdman Nazirliyinin fəxri diplomudur və Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi notebookdur. Təbrik edirəm, bu hədiyələr sizindir və ürək sözləriniz var yəqin ki, olmamış olmaz. Buyurun, söyləyə bilərsiniz. Mən bu yarışın ərsəyə gəlməsində əməyi keçən bütün əməkdaşlara təşəkkürümü bildirirəm. Bundan əlavə bu hədiyələrlə bağlı
verən rəsmi qurumlara təşəkkürümü bildirirəm. Həmçinin müəllimlərimə, valideynlərimə təşəkkürümü bildirirəm. Çox sağ olun. Bu qədər. Çox sağ olun. Biz də sizi təbrik edirik bir dəfə uğurlar arzulayırıq. Bu da son istəkli tamaşaçılar. Növbəti yarışma günümüzü də belə bitirdik. Məşhur filosof, yazıçı Jean-Jacques Rousseau'nun belə bir fikri var. O deyib ki, lazım olanı bilmək çox bilməkdən daha vacibdir. Əziz gənclər, həqiqətən çox bilmək, daha çox məlumatlı olmaq gözəldir. Amma lazım olanları öyrənmək mütləqdir. Çünki öyrəndiklərimiz tək özümüzün deyil, ətrafdakılarımızın da maariflənməsi, məlumatlanması üçün faydalıdır. Oxumaqdan, öyrənməkdən usanmayın və yolunuz həmişə açıq olsun. Bu günlük bu qədər. Gələn həftə görüşmək ümidi ilə hələlik. Çox sağ olun.